El bir idman təşkilatı prezident yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının dəstəyi ilə 4-cü İslam həmrəyliyi oyunlarının təbliğatını davam etdirir. Təşkilat bugün 1-ci rübə dair hesabat verib. Azərbaycanın 1-ci xanımı Mehriban Əliyevaya müraciətdə ünvanlanıb. Tədbirdə bildirildi ki, qısa müddətdə İslam oyunlarının təbliğatı istiqamətində xeyli işlər reallaşdırılıb və bu işlər davam etdirilir. Bizim fəaliyyətimiz dövründə ATV xəbər olaraq siz də yayımlamışsınız. Heydər Əliyevin şərəfinə böyük bir tədbir etdiyim ayın onu o tədbirdə İslam oyunlarının təbliğatına həsr olmuşdu. 24 dekabrda Qarabağ Kubok adlı böyük bir tədbirimiz var. Həmin də tədbir Gürcüstanın Tiflis şəhərində baş verəcəkdir. Hər zaman idman təşkilatı olaraq, vətəndaş olaraq dövlətimizin, dövlət başçımızın yanındayıq. Qeyd olundu ki, L1 idman təşkilatı artıq may ayından təbliğata start verib. İslam Həmrəliyi Oyunları Əməliyyat Komitəsinin direktoru Elçin Səfərov isə bildirdi ki, bu dəfə hər hansı yeni idman obyektinin tikilməsi nəzərdə tutulmayıb. Hazırda ən böyük hazırlıq işi açılış mərasimi ilə bağlıdır. Digər hazırlıq işləri isə nəqliyyat sisteminin yenidən işlənib hazırlanılmasıdır. 20 idman növü burada nəzərdə tutulub. Burada mütləq olacaq futbol, voleybol və digər Avropa oyunlarında olmayanlardan ağır atletikadır və milli idman növü saydığımız Zorxanadır. Qeyd edək ki, İslam Həmrəliyi oyunları 2017-ci il mayın 12-sindən 22-sinə dək davam edəcək. Oyunlar zamanı 57 ölkədən 5000-ə yaxın idmançının Azərbaycana gəlməsi nəzərdə tutulur. Günay Elşad qızı, Rəşad Ağamalıyev, Jali Əskərova, ATV Xəbər.